Aleykümselam ve rahmetullah. Birincisi, İslam dininde bir tane dəstəmaz var. Bu istersen nafile üçün niyet elə, istersen fərz üçün niyet elə. Bunun fərqi yoxdur. Madem ki dəstəmaz aldın, her ibadəti edə bilərsən. İstər fərz, istər sünnə vesaire kimi. İkincisi, bəli, balın özündə şəfa var. Bunu istəyirsən şərbət formasında, istəyirsən balın özünü ye. Bu hər formada şəfalıdır. Amma axşamdan suya qatıb səhər içmək bu balla ilgili deyil. Bu üzüm suyu ilə ilgilidir. Gəlmişdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kişmişi suyun içinə atardı axşamdan. Səhər onu içərdi. Belə olanda insanın hafizəsində fayda verir. İbnül Qayyim rəhməhullah da Dəva kitabında bu şeydən danışır. Ama kaldı elmi olarak, tibbi olarak balı kaynamış suyun içine tökəndə efektini itirir, təsirini itirir. Hatta zəhərlənmə də əmələ gəlir deyirlər etibarlı həkimlər. Ona göre balı birbaşa kaynar suyun içine tökməməlisən. İlıq suyun içine və yaxud da ilıqdan biraz qızğın suyun içine bu şekilde.